Və reklamlardan qayıtdıq. Növbəti müsahibələrimizlə, sujetlərimizlə davam edirik. Nigar Camalın daha bir açıqlaması var. Ona nəzər salacağıq. Sizin uğur Eurovision-da uğur əldə etməyinizdə əsas Eldarın vurğulub. Yəni ki, Eldarın uğur quşu Nigarın başına qonub. Yəni ki, birinci Eurovision-a o məni seçmişdi, göndərdi. Yox. Eurovision-a nə baş verildi, hardan bilir? Orada olmuşdu, xeyr. Siz ümumiyyətlə Röyənə nə qədər yaxın rəfiqə olmuşsunuz? Yəni ki, əslində yaxın rəfiqələrin arasına girmək bir qədər çətindir. Ən birincisi, biz heç vaxt rəfiqə olmamışdıq. Biz həmişə yaxşı münasibətlərimiz var idi. Ona qarşı çox yaşlıydım. O, özü mənim nömrəmi tapmışdı. Zəng elədi, dedi ki, məndən duet eləmək istəyir. Biz ondan 2-3 dəfə görüşdük, oturduq, danışdıq, güldük, danışdıq, vəsəl. Yəni, bu duet baş vermədi amma? Yox, baş vermədi. Siz istəmədiniz, yoxsa nəsə maxtəri? Mən bundan bağlı heç bir şey demək istəmirəm. Sadəcə deyə bilərəm ki, yenə də mən xoşlamıram insanın qarşısına nəsə çıxartmağa. Mənim nəsə xoşuma gəlməyəndə mən insanlardan prosta sakitcə uzaqlaşıram. Bir də məsələn vurğuladı ki, mənim səfeh başıma, yəni ki, mən hərə getdim, onu özümlə aparırdım, dartıb aparırdım. Xeyr, yenə də deyirəm, bu həyatda 2-3 dəfə mən bu insanın haldasın məclisdə oturub danışırdım. Yəni, çox maraqlı oturdu, danışdıq, amma yenə də deyirəm, yəni, o qədər yaxın deyildi, biz çox fərqli insanıq. Çox fərqli, yəni, bizim həyata baxışımız, həyat tərzimiz fərqlidir, bizim psixologiyamız fərqlidir, bizdən başqa həyat yaşırıq. Əslində, siz qalmaqaldan bir uzaq bir sənətçisizdə oldu ki, məsələn, bu qalmaqaldan sonra Nigar Camal Röyə Ayxana zəng etsin ki, əzizim, nə baş verir, aradan ki, nələr yaşanır? Ən birincisi, yenə də deyirəm ki, əgər bu 6 ilin ərzində mənim heç kimdən problem və heç kimdən bir qalmaqal olmamışdı, indi özümüz düşünün. Mənim onunla problemim, heç bir problemim yox idi ki, mən zəng eləyim. Onun mənim problemi oldu. Əgər onun problemi varsa, zəng eləyib soruşa bilərdi, oturub danışa bilərdik. Yəni, zruslu jinşin uşaq deyilik ki, oturub danışa bilərdik. Nigar xanım, əslində bu mövzunun ətrafında Altın Kələbək mükafatlandırma mərasimində olan bir sıra sizin ətrafınızda olan insanlara danışdım və belə bir nəticəyə gəldim. Əslində sizin aranızı vurmaq istəyən konkret bir insan olub və o istəyənə nail olub. Yəni, Röyənin aranızı vurub. Bu haqda nə düşünürsünüz? Bu haqda sadəcə, yenə deyirəm, sadəcə bir şey deyəcəyim ki, mənə də çox bir şey gəlib danışırdılar, çatdırıldılar o Röyə ilə bağlı. Amma mən heç bir açıqlama eləmədim, mən heç bir söz atmadım. Sadəcə sakitcə deyirdim ki, nəysə yola verin bu sözləri, söhbətləri, ifsəl. Bilmirəm, bəlkə başqa bir problem var idi, mən bilmirdim, onu yenə deyə bilmərəm və üz üstə qəldi və belə bir qanal oldu. Amma yenə də yəni. Mənə gülünüz gəlir. Röyə, sən bu səhnənin, bizim Azərbaycanın səhnəsinin ən parlaq ulduzusan, ən sevilən qadın mühəndisisən və bu kələbək ödülünün dadını çıxart. Və mən Azərbaycan bayrağını fırladan yox, bütün Avropada Azərbaycan bayrağını qaldıran, Azərbaycan bayrağını ucaldan Eurovision-ın qalibiyəm. Kim nə deyirsə desin, mən Azərbaycanın tarixinə düşmüşəm və həmişə Azərbaycanın tarixində Azərbaycana qalib gətirən bir insan kimi, Nigar Camal kimi qalacağım. Bu axırda dediyi lap... Demək, Eurovision məsələsinə toxunur. Deyir ki, Röyə nə demişdi? Demişdi ki, Röyə demişdi ki, Nigar Camal bayraq əlində qaça-qaça getdi deyə onu orada elə bilməsin ki, bəs salamdır. Ya, orada demişdi ki, başqa məsələni soruşuram. Demişdi ki, Eldarın uğuruydu bu. Hə, bəlkə də, o dedik elə bəlkə də Eldarın idi. Amma əslində, Nigar burada haqlıdır da, kim bilir ki, kimin uğur quşu, kimin başına qoymuşdu? İkisi də yəni, tanınmayan müğənni idi və orada getdilər Eurovision-da, məsəl üçün, qalib gəldilər. Heç kim onu deyə bilməz ki, kim daha aktiv idi və kimə görə Eurovision uğurdu. Ümumiyyətlə, təkcə müğənnilərə görə deyil uğur, həmçinin o komanda işləyi, bütün ölkənin orada uğuru var. Amma bu məsələn ki, deyirək ki, tarixə mən yazıldım, Eurovision-a mən getdim. İndi Röyə də yaşayacaq Eurovision-a getməyəcək. Dincəlməz o. Bəli, Eurovision-da oradan da tarix yazıldı orada və bu məsələdə Nigar Camal haqlıdır, yəqin ki, haqlıdır.